Məişət soracılığının qarşısının alınması haqqında qanunvericiliyin pozulmasına görə cəzalar sərtləşdirilir. İnzibati həbs tətbiq ediləcək. Bu inzibati xətalar məcəlləsinə təklif edilən dəyişiklikdə əksini tapıb. Hazırda qüvvədə olan məcəlləyə əsasən, məişət zəmnində iqtisadi xarakterli qanunsuz məhdudiyyətlərin tətbiqinə, yəni şəxs tərəfindən digər şəxsin onun mülkiyyətində əsərən camında və ya istifadəsində olan əmlakdan gəlirdən məhrum edilməsinə, iqtisadi asıllılıq yaradılmasına, belə asıllığın saxlanılmasına və ya ondan sui-istifadə edilməsinə yönəlmiş hərəkətlərə görə 100 manattan 300 manata dək məbləğdə cərimə edilir. Məişət zəmnində psixi zorakılığa, yəni şəxs tərəfindən digər şəxsə qəstən psixiki təziq göstərilməsinə və ya dözülməz psixi şərait yaradılmasına yönəlmiş hərəkətlərə görə 300 manattan 500 manatadək məbləğdə cərimə edilir. Layihəyə əsasən, inzibati tənbeh vermə haqqında qərar qüvvəyə minduğu gündən 1 il ərzində təkrar törədilməsinə görə 500 manattan 700 manatadək məbləğdə cərimə edilir. Yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla 60 saatdan 100 saatadək ictimai işlər və ya 15 günədək müddətə inzibati həbs tətbiq olunacaq. Qanun layihəsi Milli Məclis səsverməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.